Bədən formasını normada saxlamaq üçün müxtəlif məşqlər və idman hərəkətləri edirik. Bəs görəsən, kosmosda, cazibə qüvvəsinin olmadığı şəraitdə astronavtlar bədən formalarını, əzəllərini necə qoruyub saxlayırlar? Sağlamlıq üçün mütləq olan idman, sən demə, kosmosda da ən əsas tələbdir. Məhz buna görə astronavtlar üçün əzələ və sümük sağlamlığını ən effektiv şəkildə qorumaq üçün bir çox ixtiralar edilib. Kosmosda istifadə üçün hazırlanan alətlər yerdəki avadanlıqlardan fərqlidir və xüsusi mühəndislik hesablamaları tələb edir. Bu cihazlardan biri kosmik velosipeddir. Xarici görünüşü bildiyimiz velosipeddən fərqli olsa da, iş prinsipi eynidir. Özünü sabitləyən astronavt dəstəyi tutduqdan sonra pedal hərəkət edir. Astronavtın məşqinə və enerji sərfinə nəzarət edilir. Astronavtın məşqi elektron cihazlardan müşahidə olduğu üçün hətta uyğun şəkildə tənzimlənir. Digər kosmik alət isə qaçış panelidir. Cazibə qüvvəsi olmadan insan qaça bilərmi? Astronavtlar özlərini sabitləşdirdikdə əslində kosmosda da qaça bilərlər. Bunu bungee jumping idmanında olduğu kimi platformaya bərkidilmiş şəkildə edirlər. Daha bir kosmik idman ixtirası isə təkmilləşdirilmiş müqavimət məşq alətidir. Yer kürəsində bu məşqi ştank qaldırma və ya bədənin bir hissəsinə ağırlıq verərək təkanla qalxma əvəzləyir. Təbii ki, kosmik stansiyada bunu etmək mümkün deyil.